Öncelikle her birinize Allah'ın salamına salamına iram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Bugünkü inşallah dersimiz sitir hakkında olacak. Yani sitir ne demektir? Sitir bağlamak demektir. Yani Müslümanda bir günah gördükdə, bir hata gördükdə onu bağlamalısın. Yani onu insanlara açmamalısın. İnsanlara açıq aşkar onun o eybin göstermemelisin. Bu alemlerin Rabbi olan Allah Azze ve Celle emr edib Müslümanların günahını gizletmeyi. Həmçin Peygamber sallallahu aleyhi ve sellem hadislerinde teşvik edib ki, bir Müslüman eğer açıq aşkar eyb ederse onun eybini gizletmeyi emr etmiştir Peygamber sallallahu aleyhi ve sellem. Ne için? Çünkü həmin o Müslüman La ilahe illallah Muhammed Resulullah deyil. O insan Allah Azze ve Celle'ni bütün şirklerden, bütün küfürlerden, bütün naqiz sifatlerden münezzeh etmiştir. Muhammed sallallahu aleyhi ve sellemi peygamber olarak, rasul olarak kabul etmiştir. Allah'ın kitabını kabul etmiştir. Yani Allah'ın Azze ve Celle'nin emirlerin yerine getirip qadağalarından seçilmiştir. Yani belə bir şəxs xata etdikdə, eyb etdikdə o şəxsin eybini örtmək lazımdır, onun xatasını örtmək lazımdır. Ona göre Allah Azze ve Celle buyurub ki, Mən satara muslimen satarahullahu yevmel qiyam. Kim bir müsəlmanın eybini örtərsə, Allah da qiyamət günü onun eybini örtər. Başka bir vayette buyurur ki, Mən satarahullahu fid dünya vel ahirə. Kim bir müsəlmanın eybini örtərsə, Allah onun eybini həm dünyada örtər, həm ahirətdə örtər. Bizim hər birimizin eybi vardır. Hər birimizin xatamız vardır. Yani elə bir müsəlman yoxdur ki, o xəta etməsin, onun eybi olmasın. Hər birimizin eybi vardır. Və bizim eyblərimizi necə ki istəmirik, insanlar bir-bir arasında yaysınlar. Eləcə də biz müsəlman qardaşlarımızın eybini insanlar arasında yaymamalıyıq. Ona görə Allah Azze ve Celle buyurub ki, kim bir müsəlmanın eybini örtərsə, Allah da qiyamət günü onun eybini örtəcək. Və sən Allah Azze ve Celle'nin qarşısında deyənəcəksən. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, sizlerden her biriniz Allah ile danışacaktır. Yani Allah Azze ve Celle sizlerin her biriyle danışacaktır. Ve o gün Allah Azze ve Celle sana günahlarını gösterecektir. Eğer bu dünyada sen Müslümanların eybini örtmüsense, Allah da kıyamet günü senin günahını örtecektir. Hem için de senin günahını bağışlayacaktır. Hem için Allah Azze ve Celle Peygamber sallallahu aleyhi ve sellem başka bir rivayette buyurur ki, Mən satara avrata əxihil muslim satarallahu avratahu yevmal qiyamə. Kim bir müsəlmanın övrətini örtərsə, yəni onun ailə həyatında olan, eyblərin, problemlərin, ümumi nəslində olan eyblərin örtərsə, Allah da qiyamət günü onun eyblərini örtər. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm hər gün bizi öyrətmişdir, səhər və axşam doydub Allaha deyək ki, Allahım istur avrati. Allah'ım övrətimi, yani eyblərimi ört günə, eyblərimi aşkara çıxartma günə. Sələflərdən rivayətlərdə gəlir ki, onlar deyirlər ki, əgər Allah bizim övrətimizi açsa, Allah bizim yani ayblarımızı açsa, heç kim bizimlə oturmaz. Heç kim bizimlə oturmaz. Hər birimizin eybi var, hər birimizin xətası var. Ona görə müsəlman qardaşlarının eybini örtməlidir. Həmçinin də Peygamber sallallahu aleyhi ve sellem buyurmuştur ki, İnnallaha hayyun sittirun yuhibbul haya ve sitr. Peygamber sallallahu aleyhi ve sellem buyurmuştur ki, Allah hayalıdır ve sittirdir. Yani sittir günahları örtendir. Ve Allah günahları örteni ve hayalı olanı sever. Allah azze ve celle, eğer sen Müslüman kardeşlerinin günahını örtersen, seni sevecektir. Yani bir Müslümanın eybin açmamak, Allah Azze ve Celle'nin sevgisine nail olmaqdır. Bizlerin her birimiz yani günah edirik, her birimiz xata edirik. Ama bir Müslüman kardeşimiz xata edərkən, bir Müslüman kardeşimiz da eyb görərkən, anında onun eybin insanlar arasında ifşa edirik. Onu insanlar arasında çatdırır, filan cəzi gördüm, filan xatanı edirdi, filan günahı edirdi. Belə olmaz. Eğer belə olarsansa, bunun cəzası vardır. Allah Azze ve Celle səni şiddetli əzab toxunduracaqdır. Ve kıyamet gününde Allah Azze ve Celle senin günahlarını açacaktır. Eyblərini açacaktır. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, Mən alimə min əxihi seyyiətən
fəsətəraha aleyhi sətərahallahu yevməl qiyamə. Allah Resulü buyurur ki, kim bir müsəlman qardaşından bir günah görərsə, yəni bir seyyə, bir xəta, bir pis əməl görərsə və onu bağlayarsa, Allah da qiyamət üçün onun günahlarını bağlayar. Allah Azze ve Celle də onun günahlarını bağlayar. Həmçinin Allah Azze ve Celle Quran-ı Kerimdə buyurur ki, və lə təcəssəsu, cəssusluq etməyin. İmam Tabari Rəhməhullah bu ayənin təfsirində buyurur ki, yəni onun eyblərini araşdırmayın. Allah Azze ve Celle buyurur ki, bir-birinizin eyblərini araşdırmayın, bir-birinizin sirlərini araşdırmayın, bir-birinizin xətalarını araşdırmayın. Allah Resulü buyurub ki, bütün Adəm evladı xətakardır. Onların ən xeyirləri xətalarından tövbə edəndir. Baxırsan keçmişdə olan sələflərə, salih insanlara, onlar bir-birlərinin eyblərini necə örtərdilər? Birinci Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellem hər birinizin məşhur bildiyi bir rivayətdir. Bir qadın, yəni zina edən qadın Peyğəmbər sallallahu aleyhi ve sellemə gəlib və Peyğəmbər sallallahu aleyhi ve sellemə şəriətində hökmünü istəyir, yəni racim istəyir, daşqalaq olmasını istəyir. Allah Resulü sallallahu aleyhi ve sellem üzünü çevirir. Yəni sanki onu eşitmək istəmir. Yəni sanki ona demək istəyir ki, Allah sənin günahını örtmüşdür, get. Bir dəfə, iki dəfə belə edir Peyğəmbər sallallahu aleyhi ve sellem üzünü çevirir ki, yəni sanki eşitmədi. Qadın çıxıb getsin. Üçüncü dəfə qadın təkrarən gəlir, təkid edir ki, mən Allahın hökmünü istəyirəm. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, hökmü ona tətbiq edin. Yəni Allah Resulü sallallahu aleyhi ve sellem də müsəlmanların eybini örtərdi. Başqa bir rivayətdə Peyğəmbər sallallahu aleyhi ve sellemə deyirlər ki, ya Resulallah, bir kişi deyir, daşqalaq hökmü verilmişdi. O daşqalaq hökmündən qaçır. Həmin o kişi qaçır. Və bir sahabə yolda onu görür, dəvənin zəncinə vur onu öldürür. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, bıraxardın gedərdi. Bəlkə də tövbə edərdi Allaha, istiğfar edərdi, Allaha qayıdardı. Yəni öldürməzdi. Peyğəmbər sallallahu aleyhi ve sellem müsəlmanlara qarşı gör necə rəhimli olub. Müsəlmanların eybini necə örtüb. Başqa bir rivayətdə Peyğəmbər sallallahu aleyhi ve sellem yanına bir gənc gəldi. Ya Resulallah, mən bir qadınla kişinin etdiyi hər bir əməl etdim. Yalnız duxuldan başqa. Yalnız duxuldan başqa. Yəni müəyyən məsələni etmədim. Əsas məsələni etmədim. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, sən bizimlə əsr namazını qıldın mı? Deyir, bəli ya Resulallah. Allah səni bağışladı. Yəni, Allah azza və cəllə qulun gör necə bağışlayır. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allah azze ve celle buyurur ki, innel hasenat yuzhibne seyyiat. Həqiqətən yaxşı əməlləri pis əməlləri yuva aparır, pis əməlləri silib aparır. Allah azze ve celle qulları necə bağışlayır? Necə onların günahlarını örtür? Allah azze ve celle Qudüs Şərifdə buyurur ki, ey mənim qullarım, siz gecə və gündüz xətalar edirsiniz. Tuxtiuna billeyli və nahar. Gecə və gündüz xətalar edirsiniz. Və mən onu pisə bağışlayıram. Allah bağışlayır. Sən də bağışla. Sən də müsəlman qardaşlarını bağışla. Evdə olan ailəni bağışla. Övladlarını bağışla. Ona görə Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, kim bağışlanmasını istəyirsə, qoy bağışlasın. O başqa bir rivayətdə Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, İrhamu mən fil ardi, yərhamukumullah mən fil səmə. Yerdə olanlara rəhm edin ki, göydə olanda sizə rəhm etsin. Yəni, yerdə olanlara rəhm edəməlisən. Qardaşındır, xəta edib. Yəni bizlər hər birimiz, yəni iltizam olmamışdan qabaq, namaz olmamışdan, namaz qılmamışdan qabaq hər bir günahları edirdi. Elə bir günahlar olmayıb ki, əksəriyyətimiz o günahları etməyək. Və normal şəkildə o günahları edirdi. Və bizə o günahlar necə adi gəlirdi. Allah Azza və Cəllə bizim qəlbimizi açdı, gözümüzü açdı və biz onların haram olduğunu gördük, xata olduğunu gördük, Allaha qayıtdıq, Allaha döndük, Allaha tövbə etdik. Biz de onları edirdik, vaxt var idi. Allah Azze ve Celle bizi bağışladı. Allah Azze ve Celle bizi o fasıqlikdən, asilikdən hidayətə yönəltdi, doğru yola yönəltdi, kitab və sünnətə yönəltdi. Yəni bizlər də xəta etmişik. Bizlərə ucub gəlməsin ki, müsəlmanlarda eyb görərkən ki, mən o eybi etmirəm, o müsəlman edir, mən etmirəm, mən imanlıyam, təqvalıyam. Sənə ucub gəlməsin, qardaşındır, xəta edib, səhv edib. Onun günahını ört. Onun üçün bağışlanma dilə. Görün, şəriətimiz bir müsəlmanın bağışlanmasını diləməyinə qədər mükafat verir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim bir müsəlman qardaşı üçün qeybdə ona dua edərsə, mələklər də ona dua edər. Mələklər də onun duasına amin deyər. Bir müsəlmana kim bəsləməmək cənnətə daxil olmaqdır. Hər birinizin bildiyiniz hədisdir. Peyğəmbər sallallahu aleyhi ve sellem
bir məscidə girən bir kişini cənnətlə müjdəliyir və bu 3 dəfə təkrar olur. Və sahabələrdən biri həmin kişinin arxasıca gedir ki, bu kişinin hansı əməlinə görə Peyğəmbər sallallahu aleyhi ve sellem onu cənnətlə müjdələdi. Və o kişi ilə gecələyir. Görür ki, bu kişinin nə gecə namazları var, nə gündüz oruzları var, heç bir ibadəti yoxdur. Və təəccüblənir, soruşur ki, sən nə əməl edirsən ki, Muhammed sallallahu aleyhi ve sellem səni cənnətlə müjdələdi. Peyğəmbər sallallahu aleyhi ve sellem həmin o kişi deyir ki, mən heç bir əməl etmirəm. Çobanam, mallarımı aparıb otarıram, gəlirəm 5 vaxt namazımı qılıram, bununla kifayətlənirəm. Yalnız yatanda qəlbimdə heç bir müsəlmana kin saxlamıram. Və kimlər ki, mən haqqıma girib hamısını halal edirəm. Təsəvvür edin ki, Allahu Akbar, bu kişinin də gecə namazı var, nə gündüz orucu var, nə sədəqəsi var, nə zəkatı var. Yalnız və yalnız Allah Azza və Cəlləni tövhiddə təkləşdirənləri təkləşdirənlər kim bəsləmir? Kim ki Allah Azza və Cəllə tövhidlə ibadət edir, həmin şəxslərə kim bəsləmir? O kinə görə, o kin bəsləmədiyinə görə Peyğəmbər sallallahu aleyhi və sələm onu cənnətlə müjdəliyir. Allahu Akbar, əmələ baxın, cənnətlə müjdələnir. Sahabələr Allah yolunda vuruşur, cihad edir, mallarından xərcləyirlər. Cənnətlə müjdələnirlər çox az sahabələrdir. Amma o kişiyə baxın, sadəcə kim bəsləmədiyi üçün müsəlmanlara, kim bəsləmədiyi üçün Peyğəmbər sallallahu aleyhi və sələm onu cənnətlə müjdələyir. Bir müsəlmanın təqdir eləmək, onu qiymətin vermək, onu daim uca tutmaq, ona hörmət eləmək, şəriətimizin bizə əmridir. Yəni biz onu lə iləhə illallah kəlməsinə görə hörmət edirik. O Allah Azza və Cəlləni bütün eyib sifətlərdən münəzzəh etdiyi üçün biz ona hörmət edirik. Allah bütün misallardan ucadır. Sən dostlarının, əgər məsələn dostlarının valideynləri vəzifəli olarsa və vəzifəli şəxslər olarsa qardaşların, onları kiməsə görə bəzən kesirsən. Bəzən kiməsə görə kesirsən ki, filan kəsin oğludur, filan kəs müəllimin oğludur, filan nazirin oğludur, filan deputatın oğludur. Yəni atasına görə, qohumlarına görə, nəslinə görə hansısa bir insanın xətasından keçirsən, onun xətasını aşkarlamırsan. Amma Allahın qulların, aləmlərin Rəbb olan Allahın qullarının xətasından keçmirsən. Onları əfv etmirsən. Bu doğru deyil, bu yanlışdır. Sən aləmlərin Rəbb olan Allah üçün müsəlmanlara kin bəsləmirsən, müsəlmanların eybini örtürsən. Həmçinin qardaşlar, Allah Azza və Cəllə Qurana kəmdə vurmuşdur ki, İnnəl-ləzinə yuhibbuna ən təşiyəl fəhişətə filləzinə əmənu ləhum azabun əlimun fiddünyə vəl-əxirə. Allah Azza və Cəllə buyurur ki, iman gətirənlərə böhtan atanlar, iman gətirənlərə böhtan atanları deyir, həm bu dünyada, həm də axirətdə şiddətli əzab gözləyir. Yəni, iman əhli olan şəxslərə, səlim mənhəc üzərində olan, Quran və sünnət üzərində olan, yəni, zalət firqələrində olmayan şəxslərə böhtan atanları Allah Azza və Cəllə həm bu dünyada şiddətli əzab verəcəkdir, həm də axirətdə əzab verəcəkdir. Həmçində Peyğəmbər sallallahu aleyhi və sələm buyurmuşdur ki, وَمَنْ كَشَفَ عَوْرَةَ أَخِيهِ الْمُسْلِمِ كَشَفَ اللّٰهُ عَوْرَتَهُ حَتَّى يَفْتَحُهُ فِي يَوْمِ الْقِيَامَةِ Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, kim bir müsəlman qardaşın eybini açarsa, onun eybini insanlar arasında yayarsa, Allah da qiyamət günü onun eybini açacaqdır. Və onu qiyamət günü biabır edəcəkdir. Allahu akbar. Bir müsəlmanın eybini açarsanız da, Allah da qiyamət günü sənin eyblərini açacaqdır. O alimdir. O hər şeyə şahiddir. O basirdir, hər şeyə görəndir. O səmidir, hər şeyə eşidəndir. Nə qədər batil sözlər danışmışsan, nə qədər qəlbində pis fikirlər düşünmüsən, pis fikirlər keçirmişsən, Allah Azza və Cəllə elmi ilə səni əhatə edib, Allah Azza və Cəllə şahiddir sən hər bir əməlinə. Nə edirsənsə o bilir, hamısını bilir. Haramlara baxdığını bilir. Əlinlə əlləri etdiyini bilir. Hər bir ayağınla hansı məkanlara getdiyini bilir. Qəlbində onun dininə verdiyin qiyməti bilir. Dində olan naqisliklərini bilir. Təvəkküldə, ixlasda, niyyətdə sənin naqisliklərini bilir. Sən niyyətini düzəldə bilməmsən. Sən təvəkkülünü düzəldə bilməmsən. Sən ixlasını düzəldə bilməmsən. Yəqinliyini düzəldə bilməmsən. Heç bunlar haqqında məlumatın yoxdur. Bunlar hamısı tövhiddə naqislikdir, qardaşlar. Ya sənin də bu eyblərindir. Allah Azza və Cəllə bu eyibləri qiyamət günü asacaqdır. Və etdiyin gizlində olan günahların hamısının
insanlar içinde kardeşler, insanlar, bütün xalaiq, bütün bəşərin içinde, ins ve cins mələk toplumu içinde çağıracaq. Ey filan kəs, hansı günahından gəlirsən, sənə bayraq veriləcəkdir ki, bayrağın olacaqdır. Bu insan müsəlmanların evinə çandı, bayrağla gələcəkdir. İndi bayrağın miqdarı olacaqdır. Az günah açan balaca bayraq, böyük, çox günah açan böyük bayraq. Yəni, sən bayrağınla tanınacaqsan ki, filan kəs oğlu, filan kəs müsəlmanların evinə açan gəlir, gəl. Hamı səni tanıyacaqdır. 10 nəfər, 15 nəfər qardaşın içində sənə bir İslami nəsiyyət edəndə incirsən. Sən deyəndə ki, qardaş, bu səhvdir, bu xatadır, hətta günah eləmirsən, xata edirsən, nəsə bir düzgün bir məsələni anlamamsan, nəsiyyət edirsən 5 nəfərin içində, 10 nəfərin içində səndən incir. İndi gör, sənin 5 nəfərin içində evini kimsə atsa, gör, necə inciyərsən sən? Təsəvvür et ki, Allah Azza və Cəllə bütün bəşəriyyətin içində sənin evini açacaqdır, səni biabır edəcəkdir, əgər bir müsəlmanın evini açmışsansa. Başqa bir rivayətdə Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, əgər müsəlmanın evini açarsınızsa, Allah sizin evinizin içində olsa açacaq. Mütləq açacaq, vallahi billahi açacaq, tallahi açacaq. Evinin içində olsan da, sənin evini açacaq. O 5 ilə, 6 ilə, 7 ilə, Allah bilir, 10 ilə, axırı açacaq. O Allahın hikmətinə qayıdır. 100% hədis səhihdir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allah da onun evini açacaq evinin içində olsa da, övladları ilə mi, uşaqları ilə mi, nəvələri ilə mi, həyat yoldaşı ilə mi açacaq sənin o evini. Ona görə çalışın qardaşlar. Birinci, müsəlmanlar öz evimizi, sonra isə müsəlmanların evini örtməliyik. Həmçinin əziz qardaşlar, sitr eləmək, yəni evi örtmək, birinci qul Allahla öz arasında olan evi örtür. Yəni Allahla öz aranda günah etmisənsə, xəta etmisənsə o evi örtməlisən. Birinci müsəlman özü ilə Allah arasında olan eynəməlidir, evi örtməlidir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, Kulli ümməti muafin illəl mühacirin, illə mücahirin. Allah Resulü buyurub ki, sallallahu aleyhi ve sellem, bütün ümmətin bağışlanacaqdır, yalnız günahları açıq aşkarda edənlərdən başqa. Yəni, əgər günah etdinsə, o günaha gizlət. Gizlət və o günaha görə Allahdan bağışlanma dilə. İnsanlara o günahları yayma. Cahillər kimi. Cahillər ki, necə gedirlər, axşam günahlar edirlər, gəlirlər səhər onun dostlarına danışırlar. Allah örtür o günahları. Səhər sən gəlib o günahları insanlara açırsan, insanlara danışırsan. Yəni, birinci müsəlman, nəyə nəməlidir qardaşlar? Özü ilə Allah arasında olan eyibləri örtməlidir. İkinci isə müsəlman qardaşlarının eyibini örtməlidir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub, kim bir müsəlman qardaşının eyibini örtərsə, Allah da onun eyibini həm bu dünyada örtər, həm də qiyamətdə örtər. Üçüncü isə qardaşlar, ölünün eyibini örtmək. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmuşdur ki, Mən qassələ meyyitən fəkətəmə qafarallahu ləhu 40 marra. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmuşdur ki, kim bir meydi yuyarsa və onda olan eyibi gizlədərsə, Allah onu 40 dəfə bağışlayar. Müsəlmanda olan eyiblər də var, ölü müsəlmanda olan eyiblər də var. Və bəzi insanlar görürsən ki, ölüb müsəlmandır, ölüb onun eyibi var, bədənində hansısa bir eyibi var, onu insanlara açıb danışırsan. Görün, şəriətimiz, İslam dini meydin də neyinir, eyibin örtməsini istəyir. Ölüb çıxıb gedib, artıq yəni o ölüb çıxıb gedib. Artıq Allah Azza və Cəllə onun nə haqq edibsə, onu Allah Azza və Cəllə bilir. Onu cəzalandırır Allah Azza və Cəllə. Bununla yanaşı, yenə də Allah Azza və Cəllə o müsəlmanı meydin də qoruyur. Peyğəmbər sallallahu aleyhi və səlləm qəbirlərin üstündən keçməyi də qadağan edib, təsəvvür edirsiniz. Görün, müsəlmanın şərəfinə bax, müsəlmanın hörmətinə bax. Allah Azza və Cəllə müsəlmanlara nə qədər dəyər verir. Nə qədər müsəlmanlar Allah yanında izzətlidirlər, hörmətlidirlər. Ən şərəfli qullardır. Peyğəmbər sallallahu aleyhi və səlləmin ümmətidir. Bu insanları bağışlamaq lazımdır. Burada istisna qardaşlar, o bidət əhli, o Allah və Rasulunun əleyhinə çıxanlar istisnadır. Hansı ki, onlar müsəlmanları təkfir edirlər, Allah Azza və Cəllənin isimləri və sifətləri barəsində hədlərini aşıblar və s. və s. bidət firqələr vardır. Bunları umumi olaraq insanlara bildirməlisən. Bunların fitnəsindən insanları uzaqlaşdırmalısan. Və yaxud bir müsəlman vardır, huşla məşğuldur, insanları aldadır, artıq ona nəsiyyət olunub, o da insanlara bildirilməlidir.
bildirilməlidir ki, o müsəlmanların malını haqsız yerə yiyir, haqsız yerə müsəlmanların malını dağıdır. Yəni bunlar istisnadır. Biz ümumi olaraq ümumi müsəlmanlardan danışırıq. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmuşdur ki, ya məşərə mən əslimə bilsənihi. Ey dilləri ilə iman gətirib, qəlblərinə iman daxil olmayan. Lə tuzil muslimin. Müsəlmanlara əziyyət verməyin. Allah Resulü sallallahu aleyhi ve sellem görür, nə buyurur? Ey deyir, dilləri ilə iman gətirib, qəlblərinə iman daxil olmayan şəxslər, müsəlmanlara əziyyət verməyin. Allah Resulü sallallahu aleyhi ve sellem müsəlmanlara əziyyət verənləri dili ilə iman gətirib, qəlblərinə iman daxil olmayan dedi Peyğəmbər sallallahu aleyhi ve sellem. Təsəvvür edirsiniz. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem buyur ki, Lə tətəbiu əvratəhum. Onların övrətlərini araşdırmayın. Onların övrətlərini, yəni iç işlərini araşdırmayın. İç xətalarını araşdırmayın. Evin araşdırmayın, uşaqların araşdırmayın. Görürsən, bəzi müsəlmanlar var, müsəlman ailəsini araşdırır. Kimdir, nəçidir, nə qədər uşağı var, haradadır uşaqları, uşaqları İslamla məşğuldur, məşğul deyil. Baxırsan ki, necə araşdırır, necə araşdırır? Olmaz belə eləmək. Sən müsəlmanın ailəsini araşdırmaqla sorumlu deyilsən. Bu cəsusluqdur. Bu onun iç həyatını üzə çıxartmaqdır. Şəriətimiz bunları bizə qadağan etmişdir. Həmçinin əziz qardaşlar, Allah Azzə və Cəllə belə edən insanları buyurur ki, "Fəfirru ilallah." Allaha tərəf qaçın. Yəni belə edirsənsə, belə günahlara alüd etsənsə, bunları daim yerinə yetirirsənsə, Allah buyurur ki, "Fəfirru ilallah." Allaha qaçın. Allaha tərəf gəlin. Yəni buraxın o günahları. Gəlin Allaha tərəf, Allah sizi bağışlayacaqdır. Allah sizin günahlarınızı günahlarınızı yaxşı əməllərlə əvəz edəcəkdir. Həmçinin Allah Azza və Cəla buyurur ki, "Və ənibu ilə rabbikum." Rəbbinizə dönün. Rəbbinizə qayıdın. O günahları edirsiniz, Rəbbinizə qayıdın. Həmçinin buyurur ki, "Və əslimu lehu." Ona təslim olun. Allah Azza və Cəla buyurur ki, "Mənə təslim olun." Dilinizlə, qəlbinizlə, cavarihlərinizlə, yəni bütün əzalarınızla mənə təslim olun. Allah Azza və Cəla bizə verdiyi bütün əzalar ona xidmət eləmək üçündür. Allah Azza və Cəla bu dili bizə verib, bu əmanətdir bu dil bizim. Bu dil bizim deyil, bu dil bizə əmanətdir. Bu dillə nə danışmaq lazımdır, nə danışmaq lazım deyil, onu Allah Azza və Cəla əmridir. Allah Azza və Cəla buyurub, bu dillə gözəl söz söyləməlisən, bu dillə zikr etməlisən, bu dillə salam söyləməlisən, bu dillə Quran oxumalısan, bu dillə nə etmək lazımdır, bizə bunu şəriət bildirib. Və nə edə bilməzsən şəriət bildirib. Bu dillə küfür danışmaq olmaz, şirk sözlər danışmaq olmaz, üsyan eləmək olmaz, nankorluq eləmək olmaz, bəş qışqırmaq olmaz və s. və s. sürüş söymək olmaz və s. nə qədər çirkin əməllər vardırsa Allah Azza və Cəllə bu dillə onları söyləməyə qadağan edib. Həmçinin əllərlə də. Əllərlə də Allah Azza və Cəllə hansı əməlləri əllə etmək lazımdır, hansı əməlləri əllə etmək lazımdır, onu bizə bildirmişdir. Peyğəmbər sallallahu aleyhi ve sellem bildirmişdir. Bu ayıqlarla hara getmək lazımdır, hara getməmək lazımdır, bildirmişdir. Şəriət bizim hər bir şeyi bizə bildirib, hər bir şeyə. Üzr istəyirəm, hətta ayıqlı ədəblərin şəriət bizə öyrədib. Ayıqlı ədəblərin, yatmaq ədəblərin. Baxın, yatanda, duranda, dəst namaz alanda, ayıq yoluna gedəndə, evindən çıxanda, maşına minəndə, bazara gedəndə, işə gedəndə, nə vardırsa həyatında, hamısı zikirlə doludur, qardaşlar. Hamısı zikirlə doludur. Və evinə girirsən, zikir edirsən evinə girəndə, bəli, zikir edirsən. Sonra evdə ayıq yoluna istifadə edəndə zikir edirsən, bəli, zikir edirsən. Gedirsən dəst namaz alırsan, zikr edirsən, bəli, zikr edirsən. Gedirsən yemək yeyirsən, zikr edirsən, bəli, zikr edirsən. Gedirsən yatanda zikr edirsən, bəli, yatanda zikr edirsən. Yuxudan oyananda, və yaxud yatdın, pis yuxu gördün. Duranda pis yuxudan zikr edirsən, bəli, edirsən. Səhər yuxudan oyananda zikr edirsən, bəli, edirsən. Evindən sonra bayıra çıxanda zikr edirsən, bəli, zikr edirsən. İndi bütün məsələlərdə zikirlər vardır. Həyatın zikirlə doludur sənin. Həyatın ibadətlə doludur sənin. Sən çalış Allah Azza və Cəlləyə təslim ol. Bütünlüklə təslim ol. Allah Azza və Cəllə buyur ki, İslamı bütünlüklə qəbul edin. Bütünlüklə qəbul edin. İslamı bütünlüklə bizlər qəbul etməliyik. Yarı-yarı olmamalıdır. Tam İslamı qəbul etməliyik hər birimiz. Həmçinin Allah Azza və Cəllə buyur ki, "Və tubu ilallah." Allaha tövbə edin. Allaha dön. Allaha qayıdın. Tövbə günahdan itaətə qayıtmaqdır. Allah Azza və Cəlləyə
günah edərkən o günahdan Allaha qayıtmaq tövbədir. Allaha qayıt, tövbə et. Gündə 100 dəfə, 100 dəfə, 70 dəfə tövbə et. Peyğəmbər sallallahu aleyhi ve sellem bir rivayətdə 70 dəfə, bir rivayətdə 100 dəfə Allaha tövbə edərdi. Tövbə et, daim tövbə et. Daim Allah azze ve celle istiğfar et. İstiğfar, istiğfar et. İstiğfar etməklə müsəlman günahlardan qorunur. İstiğfar etməklə müsəlmanın qəlbi yumşalır. Allah azze ve celle onu bağışlayır. Günahlarından keçir. Həmçin Allah azze ve celle buyurur ki: "Ve xafuni, məndən qorxun." Məndən qorxun deyir Allah azze ve celle. Allah azze ve celle başqa bir rivayətdə buyurur. Allah azze ve celle başqa bir rivayətdə buyurur ki: "Yuhazzirukumullahu nefsə." Allah sizi özündən çəkindirir. Allah sizi özündən çəkindirir. Allah azze ve celle'nin əzabı vardır. Şiddətli əzabları vardır. Allah azze ve celle'nin əzablarından uşaqların başı ağracaq. Hamilə qadınlar uşaqların yerə qoyacaq. Allah azze ve celle'nin əzabından yəni insanlar bir-birini tanımayacaq. Atanı, ananı, övladlarını, uşaqlarını tərk edəcəksin. Ana körpə uşağını atıb qaçacaq. O gün ata-anadan, ana-oğuldan, qardaşdan, bacıdan, bütün qohumlardan qaçacaqsan. Allah buyurur ki, fələ ənsəbə. O gün qohumluq əlaqələr kəsiləcək, nəsəb kəsiləcək. Qohumluq əlaqələr olmayacaq, qardaş. Qohumluq əlaqələr olmayacaq. İnsan o gün Allahın əzabından qurtulmaq üçün övladlarını fidyə vermək istəyəcək. Ona sığınacaq verən nəslini, kökünü fidyə vermək istəyəcək. وَمَنْ فِي الْاَرْضِ جَمِيًا ثُمَّ يُنْجِهِ Yer üzerinde olan her bir şeyi fidye vermeye isteyecek ki Allah'ın azabından canını kurtarsın. Ve Allah Azze ve Celle ona göre buyurur ki يُحَذِّرُكُمُ اللّٰهُ نَفْسَ Allah sizi özünden çekindirir. Çünkü o şadidul iqabdır, şiddetli azab verendir. Zuntiqamdır, intiqam sahibidir. Hemçinin Allah Azze ve Celle buyurur ki وَاتَّقُونِ Menden korkun, mene təqvalı olun. Təqva nedir kardeşler? Allah Azze ve Celle'nin emirlerini yerine getirip qadağalarından çekinmek. Həmçinin buyurub ki, Vasta'inu, məndən kömək istəyin. Niye Allah'tan kömək istəmirsən? Niye Allah'tan yardım istəmirsən? Allah'tan kömək istə, Allah'tan yardım istə. Vasta'inu bis sabri və salə. Allah'tan namazla, səbirlə yardım istəyin. Allah'tan kömək istəyin. İyyəkə nə'budu və iyyəkə nəstə'in. Yalnız sənə ibadət edirik və yalnız səndən kömək istəyirik. Daima Allah'a yalvarmalısan. Çünkü bizim her birimiz Allah Azze ve Celle'ye mühtacı. Mühtac, ihtiyacı olmayan yalnız Allah Azze ve Celle'dir. Bizim her birimiz Allah'a mühtacı. Hava almağımızda bile Allah'a mühtacı. Yatmağımızda bile Allah'a mühtacı. Allah bizi yatızdırdıktan sonra onun bizi oyatmasına göre Allah'a mühtacı. Niye göre biz yatandan sonra deyirik, bizi oyadandan sonra deyirik? Elhamdülillahillazi ahyana ba'dama amatana ve ileyhin nuşur. Bizi öldürdükten sonra dirildən Allah'a hamd olsun. Yani bütün məsələmizdə, bütün hayatımızda Allah Azze ve Celle mühtacıq. Yemek yeməyimizdə, su içməyimizdə belə Allah'a biz mühtacıq. Ve Allah'tan buna göre kömək istəməliyik. Baxın, keçmişdə olan sələflər, salih insanlar yumurtanı Allah'tan istəyirdilər. Allah'ım bize yumurta bəxşiş et. Əhqabı bağın istəyirmişlər Allah'tan. Duz istəyirmişlər Allah'tan. Bizə qəribə gəlir ki, bu nədir ki? Duz. Duzu Allah'tan istəyir. Qonun al da marketdən və yaxud bir qardaşından. Bunu Allah'tan nə istəyirsən? Məsələn, əvvəllər insana adı gələ bilərdi. Yox, onlar azı şeylərdə qəlblərini Allah'a yönəldirdilər. Hətta böyük məsələlər gələndə birbaşa qəlb Allah'a yönəlsin. Bax, bizim başımıza hansısa bir hadisə gəldikdə birbaşa Allah'tan yardım istəmirik. Birbaşa telefon. Telefon götürürük. Filan qardaşa zəng, filan dosta zəng, filan əmiyə zəng, filan dayıya zəng. Zənglər eləyirik. Gedib dəstəmaz alıb, iki rükət namaz qılıb. Allah'tan yardım istəmirsən. Bir borca düş, birbaşa telefon əlində bütün qardaşları yığacaqsan, qohumlarını yığacaqsan, yaxınlarını yığacaqsan. Bir ged, iki rükət namaz qıl. Allah'tan yardım istə, Allah'tan kömək istə. Qəlbini birinci Allah'a bağla. Və yaxud evində müəyyən qədər məbləğ var, pul var, qəlbin yönəlir pula. Və yaxud hansısa bir mülkün var, qəlbin yönəlir mülkə. Belə olmalı deyilsən, sənin qəlbin hər zaman, hər an Allaha yönəlməlidir. Biz Fatihə surəsində hər gün bunu təkrarlayırıq.
Yalnız səndən kömək istəyirik. Yəni bir xatırlayırıq ki, ya Rəbbim, bizə kömək edən yalnız sənsən. Bizə yardım edən yalnız sənsən. Həmçinin qardaşlar, Allah Azza və Cəllə daim təvəkkül eləmək lazımdır. Ona etimad etmək lazımdır və ona daim arxayın olmaq lazımdır. Həmçinin də Allahdan daim hidayət istəmək lazımdır. Allah Azza və Cəllə qudsəsdə buyurur ki, "Fəstəhduni əhdikum." Məndən hidayət istəyin ki, mən də sizə hidayət verim. Yəni hər birimiz hidayətimizin çoxalmasını Allahdan istəməlidir. Və biz etiqad edirik ki, bizim hidayətimizi artıran, bizim imanımızı qaldıran, bizim imanımızı sabit edən, imanımızın üzərinə iman gətirən aləmlərin Rəbbi olan Allah Azza və Cəllədir. Biz etiqad edirik ki, günahları bizə nifrət etdirən, asil işləri bizə nifrət etdirən, küfrü bizə nifrət etdirən Allah Azza və Cəllədir. Və bu nemətlərə görə daim Allah Azza və Cəllə həmd etmək lazımdır. Həmçinin də müsəlman qardaşlarımızın üçün daim bağışlanma diləmək lazımdır. Onların eyblərini örtmək lazımdır ki, Allah da Azza və Cəllə də bizim saysız hesabsız eyblərimizi qiyamət günü örtsün. Bu qədər. Subhanakallahumma bihamdik. Şəhadətlər.